Daha bir ölkənin Ermənistana silah ötürməsi üzə çıxıb. Axaras xəbər verir ki, İordaniya Krallığı Ermənistanı silahlandırıb. Məlumata görə İordaniya ilə Ermənistan arasında hərbi əməkdaşlığın əsası 2019-cu ildə qoyulub. Həmin vaxt Ermənistan Prezidenti Əmənə rəsmi səfər etmişdi. Kral II. Abdullahın 2020-ci ilin fevral ayında İrəvana səfəri Ermənistanla hərbi texniki əməkdaşlığı xeyli sürətləndirib. Hazırda İordaniya ilə Ermənistan arasında sıx hərbi texniki əməkdaşlıq geniş bir sahəni əhatə edir. O cümlədən İrəvana silah və döyüş satır. Xüsusilə də İordaniyada istehsal olunan LPG-32 qumbaratanı satılır. Rusiyadan sonra İordaniya 2013-cü ildən bəri Naxşab adı verilən qumbaratan istehsal edən ikinci ölkədir. Hazırda İordaniya bu qumbaratanları xarici bazara, xüsusən də Ermənistana satır. Hərbi mənbələrin məlumatına görə əməkdaşlığa İordaniya tərəfdən baş qərargah rəisi general-mayor Yusif Huneyti nəzarət edir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.